Allah'ın salamı olsun siz azizlerimize ve bizi izleyen herkese. Bildiğimiz kimi bugün Səfər ayının 28-ci Peygamberimizin ve diğer güşesi olan, nevesi olan İmam Həsən Aleyhisselamın şehadet günleridir, vefat günleridir. Allah'tan diliyek, Allah məsumlarımızın dünyada ziyaretini, uğbada şifayetini bu cəmə nəsib eləsin inşallah. Doğrudan da dünyanın, nəinki İslam aləminin, müsəlmanların, bütün dünyanın ən qəmli, ən qüssəli, ən kədərli günü məhz bu gündür. Peyğəmbərin vəfat günü ilə bağlı olan gündür. Bütün təsir edən hər kəsə başlıca hamımızın hər nəyi var canı, bütün varlığımız, ruhumuz, nəyimiz var fəda olduğu ağamız İmam-ı Zaman aleyhisselama başlıca təsliyyət ərz edirik. Allahdan diləyək. O günümüz olsun, Allah o ömrü bizə əta eləsin, vəfa qılsın ki, ömürdən ağamızla birgə Peyğəmbərin şəhadət vəfat gününü keçirək və o günü görək inşallah. Əlbət, əzizimiz qəlbimizi şəhadət, hüzün, qəm, qüssə ilə bağlı o olan hadisələri nəzmə çəkmişlər, oxudu əzizimiz və sonda inşallah Hacı Rıza qardaşım da burada fəxrimiz, iftiharımız inşallah sonda onun da gözəl səsindən, sözlərindən istifadə edərik. Amma bir neçə kəlmə çox əlbəttə sizləri yorma məqsədimiz, niyyətimiz yoxdur. Qardaşımızın səsindən istifadə edərik. Amma bir neçə kəlmə həmi Peyğəmbərimizin şəhadətinə aid olan məsələlərə və bir də ki, İmam Həsən əleyhissalamın o məzlumana şəhadətinə işarə edib və sözümüzü bitirərik. Sözümüzə Peyğəmbərimizin haqqında Qur'an-ı Kerimdə bir çox ayələr gəlmiş, amma sözümüzə məhz Qur'an-ı Kerimin Qələm surəsinin 4-cü ayəsi ilə başladıq. Allah Peyğəmbərə buyurur, İnnəkə lə alə xulqin azim. Ya Peyğəmbər, sən böyük əxlaq sahibisən. Yəni, insan bəşər bir həddə çatır, Allah ona böyük əxlaq deyə buyurur. Əslində, dünyada hər nəyi götürmüş olsaq, bu ifadənin qarşısında kiçik idi və azdı, bəşər baxışı ilə. Amma bir məsələyə, Peyğəmbərin əxlaqına Allah əgər böyük deyə buyurursa, təbii ki, Allah baxışı ilə böyükdən böyük, təbii ki, insanın əqlindən, təbii ki, düşüncəsindən kənarda, xaricdə olan bir sözdür. Amma elə bu sözün böyüklüyü Peyğəmbərin əzəmətinə, onun şəxsiyyətinə kifayət edər. Doğrudan da əfsuslar olsun, ümmət zamanında hələ də dünya Peyğəmbərin şəxsiyyətini tanımamaqda olduğu kimi o kamil, ən əşrəf, ən əfsəl insanı hələ də tanımamaqda davam etməkdədir. O şəxsiyyət ki, Allah haqqında buyurur, Ləvlakə, ləvlakə, ləmə xələqdül əflak. Ya Peyğəmbər, əgər mən səni yaratmasaydım, heç nəyə yaratmazdım. Əgər insan elə buradan çıxandan sonra gedib bir vəxtin olanda, halın yaxşı olanda, yorğun olmayanda, bu sözü fikirləşəsən ki, Allah buyurur ki, ya Peyğəmbər, əgər mən səni xəlq eləməsəydim, səni yaratmasaydım, mən heç nəyə yaratmazdım. Yəni, bütün fələk, əflak, bu asiman, nücum, ay, günəş, ulduzlar, bütün o həşəratlar, heyvanatlar, bütün nəbatat, bu aləmlərin hamısını məhz Peyğəmbərə görə Allah yaradıb. Yəni, o şəxs ki, Allah hər nə var ona görə yaradıb. Amma görək biz o şəxsiyyəti olduğu kimi dərk etdikmi? Amma o əfzəli,
kainat eşrefi məxluqat, bütün yaradılışların en üstünü, en eşrefi olan Peygamberimiz bizleri həqiqətdə özünə qardaş bilib. Amma görəyin, biz Peygamberin bu qardaş ifadəsinin tam dolğun həqiqi mənada daşıyıcılarıyıq yoxsa yox? Ağa Resulullah buyurardı, Ləqqini səlamə alə ixvani. Mənim salamımı mənim qardaşlarıma çatdırın. Bəzi səhabələr tarix yazır, soruşublar, Ya Resulallah, məyər biz sənin qardaşların deyilik mi? Axı, mənim salamımı mənim qardaşlarıma çatdırın dedikdə kimi nəzərdə tutursan? Həzrət buyurur, ahirət zamanda bir qövm gələr. Nə mənim itrətim əhl-i beyti görmədən onların qəlbində onlara sevgi, məhəbbət, mərifət, rəğbət olar. Bizim həqiqi qardaşlarımız onlardır. Yəni, əslində, ən kamil yaradılış və ən kamil varlıq olan şəxsiyyət bizləri özünə qardaş bilir. Bəzən görürsən ki, adicə çevrəmizdə o hörmətli, nüfuzlu, ləyaqətli, Allahın əziz bəndəsi, bu mənim qardaşımdır deyəndə insanın içindən bir fərəh hissi keçir ki, bu mənə qardaşım dedi. Əgər bir insana bu ifadəni deməsi insanın daxilində, onun iç dünyasında, onun fərəh və sevincinə səbəb olursa, əşrəf-i kainat, ən üstün yaradılış olan Peyğəmbər əgər bizə qardaşım deyə müraciət edirsə, bu sözün təbii ki, fərəhi sevinci dünyaya belə əvəz olmaz. Dünya onunla əvəzlənməz. Amma unutmayaq ki, ümmət bu ən üstün və kamil olan insana da əziyyət verdi. Və Peyğəmbərimizin şəhadəti bütün əhl-i sünnə və cəmaa qardaşlarımızın və əhl-i təşəyyü mənbələrində zəhər vasitəsilə şəhadətə qovuşduğu yazılıb. Bütün mənbələrdə öz əksini tapıb. Amma əfsuslar olsun, ümmət Peyğəmbərin təbii ki, zamanında və bir çoxları hələ də bugün Peyğəmbərin sözünə və şəxsiyyətinə əməl etməməklə yanaşı hətta hörmət etməyən insanlar da var. Amma Peyğəmbərin bildiyimiz kimi o Peyğəmbərlik müddəti ki, 23 il olmuş, 13 il Məkkə və hicrət etdikdən sonra 10 il Mədinədə olduğu müddətdə doğrudan həqiqətdə Peyğəmbər bütün varlığı ilə, bütün hər nəyi vardır Allah yolunda verməsi ilə o müşriklərlə cihad edərək İslam dininin yayılması və insanlar tərəfindən haqq dinin qəbul olunması uğrunda fədakarlıq etdi. Və Peyğəmbərimizin elə son vəsiyyətinə toxunmuş olsaq, əlbət bir neçə nöqtəyə toxunub və İmam Həsən əleyhissalamdan danışacaq, çünki məscidimiz o məzlum imamın adınadır və həqiqətdə də İmam Həsən əleyhissalamın məclisləri adətən az keçirlər deyə sonda elə zikr-i müsibətdə İmam Həsən əleyhissalamdan ad apararıq. O Qədir-i Qum hadisəsində ki, Həccətül Vidadan Peyğəmbərin sonuncu həccindən qayıdarkən Bəlliğ ma unzilə iləyikə ayəsi ki, burada ustadlar, əziz qardaşlarım, elm əhlləri, tələbə yoldaşlarım əyləşiblər. Rəbbin tərəfindən sənə nazil olanı çatdır ayəsi əmri gəldikdə, əgər onu söyləməsən, bu peyğəmbərlik missiyasını, vəzifəsini başa vurmamış və həyata keçirməmiş olursan. Da o hadisə ki, hamımıza bəllidir. Öncə gedənləri Peyğəmbər geri çağırır, orada olanları saxlayır və arxada olanlar gəlir çatır. Ən azı ki, 124 min həmin o tarixdə Həccətül Vidada iştirak edən hacıların sayını, zəvvarların sayını ki, yazıblar. Həzrət orada Əli əleyhissalam əmsi oğlu Əlinin özündən sonra
imam olmasını, veli olmasını, Men kuntu mevlahu fehaza aleyyum mevlah kelamının söylediği ve herkes Ebu Bekir ibn-i Quhafe, Ömer ibn-i Xattab, Osman ibn-i Affan, Talha, Zübeyr, orada olan herkes gelip bir-bir bəxin, bəxin, ya emirəl müminin, biz təbrik edirik səni, sən Peygamberden sonra Peygamberin velisi, vəsisi və təyin etdiyi imam və xəlifəsən deyə. Amma gəlin, baxalım, Peygamber qayıdır və qayıtdıqdan sonra yatağa düşdükdə Peygamberin o halında belə onlar öz aralarında şura təşkil edərək 9 nəfərdən ibarət dəstə təşkil edərək Peygamberden sonra xəlifə kim olacaq deyə. Baxın, Peygamberin məzlumiyyətinə, ümmətin rəhbəri can üstə, amma bəziləri xəlifəlik məsələsinin ardında. Öz aralarında Əbu Bekir ibn-i Quhafə yaşca böyük olduğundan və Peygamberin qaynatası olduğundan seçim edirlər. Bir qısaca haşiyə çıxın. O təyin edilənden sonra hər kəsə məktub, namə yazaraq xilafətini, onun xəlifəliyini qəbul etsin deyə atası Quhafə qoyun otarır. Mədinənin kənar bir kəndlərində sürüsü olur. Və atasına da məktub yolluyur ki, xilafət məsələsi Peyğəmbərdən sonra mənə çatmış və mənim xəlifəliyimi qəbul edəsən deyə. Atası məktub yazır ki, axı Peyğəmbərin o Həccətülvidadan qayıdarkən mən kimin rəhbəri, ağası, vəliyə hesab olunurdumsa, əmim oğlu, bu əmim oğlu onun vəlisi, rəhbəri, imamıdır deyə. Buyurur, bəs Peyğəmbər özündən sonra əmsoğlu Əlini təyin etmişdi imam olaraq, rəhbər olaraq. Cavabda atasına yazır ki, mən onların içərisində yaşca böyük və həyat təcrübə müdrikliyim daha çox olduğundan bu cür şuranın məsləhəti qərarı oldu ki, Peyğəmbərdən sonra ümmətin xəlifəsi mən olum, yaşda böyük olduğum üçün. Atası ikinci məktub buna çatanda cavabda yazır ki, oğlum Əbu Bəkir, əgər xilafət xəlifəli yaşınandırsa, mən sənin atanam. Gərək yaşınan xəlifəli təyin olunursa, onda ümmətin xəlifəsi mən olam. Qocalsan da yaşda təbii ki, səndən böyüyəm. Əlbət, tarixə düşən kəlamlardandır. Amma baxın, məsələnin acı həqiqətinə ki, Peyğəmbər can üstə, ümmətin rəhbəri can üstə, amma bəziləri nəyin ardıca, nəyin fikrində. Doğrudan Peyğəmbər üçün çox ağır idi, amma Ağa Rəsulullah şəhadət xəbərini aldıqda bizlərlə məsumların fərqi bu olar ki, biz nə zaman və nə vaxt harada hansı qida vasitəsi ilə əzəlimizin gələcəyini, olacağını, səbəbini bilmirik. Amma məsumlar səbəbin bilir, sual yarana bilər ki, o kamil insan idi. Əgər Allah onu qoruya bilərdi, məsələn, eləyə bilərdi ki, bilirdisə, ölməsin, nə isə yeməsin, o zəhər ki, təsir edirdi. Fərqi budur ki, biz bilmirik, onlar bilir. Amma onu da bilirlər ki, əbədi əzəli varlıq Allah özüdür. Yəni, yaranan bəndə kullu nəfsin zaiqətül məft sümmə iləyna turcaun. Allah buyurur, bütün canlılar ölümü dadacaq, sonda bizə doğru qayıdacaq. Peyğəmbər də bilirdi ki, dünyanı tutub gedəsidir. Onda əgər Allah ona ölüm səbəbini bildirib və agah edibsə, o hər dəfə özünü ölümdən qutarmış olsa, onda ölümsüzlüyə gedir. Bəs Allahın bu əbədi, əzəli, daimi qalması, bütün canlılar öləcək ayəsi sual altına düşür. Əlbət onlar bilirdi və onların ölüm səbəbləri, dünyadan rehlət etmə səbəbləri o idi deyə barışırdılar. Ağa Rəsulullah artıq
ölümün yaxınlaşdığını hiss etdikdə Əmirül Müminin əleyhissalam da bəzi səhabələrə söyləyir ki, məni məscidə aparın, Allah ziyarətin, həzrətin gedənlərə dübarə gedməyib arzusunda olanlara nəsib eləsin. Peyğəmbərimizin qəbri şərifi Mədini Münəvvərədədir. Özü, bəli, gedənlər ziyarət ediblər. Ağa Rəsulullah buyurur ki, məni məscidə aparın. Həzrət artıq özü rahat əyəbüstə yeriyə bilmirdi. Tarix yazdığına görə Əmirəl Müminin əleyhissalam bir neçə səhabə Həzrətin qoluna girir, gətirirlər Məscidün Nəbidə minbərdə əyləşir. Və artıq vida üçün xəbər eləmişdi ki, hər kəs toplansın. Yəni adətən bizim dilimizdə desək, o halallaşma məclisi və vida mərasimi olaraq Ağa Rəsulullah buyurur ki, sizin aranızda kimə nə verəcəyim, söz vermişəmsə, qalıbsa və yaxud da ki, nəsə olubsa qəlbində artıq burada söyləsinlər. Çünki mən dünyanı tərk eləyib, vida eləyib getdikdən sonra artıq hesab kitab yaranmasın, olmasın. Artıq bu dünyada olduğumuz bir arada ikən kimin nə haqqı, nə söyləyəcəyi sözü varsa söyləsin. İçərlərindən ya Rasulallah, mənə bir neçə dirhəm dinar demişdin qalıb deyə müəyyən Ağa Rəsulullah buyurur, onları verin, amma içərlərində Uşaqə adlı tarixdə yazıblar, bir nəfər vardı qalxır ayağa, buyurur ya Rəsulallah, savaşların birində, cihadların birində mən aşağıdaydım, əyilmişdim, sən qırmancınla dəviyə vurmaq istədikdə, dəviyə yox, o mənə dəymişdi, mən o vaxtdan deməmişəm, indi ki deyirsən, qisas, yəni ayədə var da, qulaq qulağa, göz gözə, Quran-ı Kərimin ayəsidir, qisas nə edibsə qarşı tərəfə onu etmə. Ya Rasulallah, indi ki deyirsən, mən onu istəyirəm və məhz həmin o qırmancıla hara ki dəyib, mən də elə oradan o qırmancıla vuram. Bəzi sahabələr qalxırlar ki, Peyğəmbər vida üstündə. Bunun bu hərəkəti Ağa Rəsulullah onları sakitləşdirir. Buyurur ki, haqqın nasdir, haqqıdır. Əgər mən dəviyə vurma niyyətində də olsam, qaldırdıqda vurarkən buna dəyibsə, haqqını difa edir və istəyirsə və bir tarixdə var, xanım Zəhra salamullahi əleyhədən gəlirlər Peyğəmbərin o həmin o ki, cihadda vuruşlardan o qalan qırmancı ki vardı həmin dövrdə uyğun və gətirir cəmaatin içərisində hər kəs baxır Peyğəmbər vida üçün, sağollaşmaq üçün səhabəni, ümməti toplayıb bir yerə amma bu Peyğəmbərdən nə? Və buyurur ki, kürək nahiyəmə ki dəymişdi buyurur ki, və həmin yerdən Ağa Rəsulullah buyurur ki, mən hazır, buyurur, ya Rəsulullah, sən qırmacı vurarkən mənim kürəyim açıq idi, köynək də əynimdə yoxdur. Hər kəs qalıb, amma Peyğəmbər buyurur ki, kimə nə haqqım, nə verəcəyim varsa, mən hazıram. Bu halda Ağa Rəsulullahın ki, bədəni görünəndə bu Uşaqə adlı, o qırmancı yerə ataraq həzrətin bədənindən öpərək başlayır ağlamağa. Bu, hər kəs qalır ki, sual verirlər, nədən belə etdin? Dedi, mən günahkar olduğumu etiraf eləyirəm. Amma Allah qiyamətin günündə ki, məni cəhənnəmə aparar, aparanda deyərəm ki, ey mənim xalıqım, mənim bu üzüm, bu sifətim səninlə istəyili. Həbibullah bir nəfərdir tarix, bu yazılıb, deyilib. Adəmdən xatəmə, xatəmdən qiyamətə Allahın istədiyi Həbibullah, Allahın dostu, Allahın istədiyi bəndəsi Peyğəmbərin tək sonuncu Peyğəmbərə deyilib.
Deyir, mən Allaha deyərəm ki, mənim bu üzüm, bu dodağım sənin ən istəkli Peyğəmbərin bədəninə dəyib. Yəni, rəvadımı ki, bu üz, bu dodaq ki, Peyğəmbər bədəninə dəyə, sən məni cəhənnəmdə yandırasan, o da atasan. Doğrudan Rəsulullahın şəxsiyyəti haqqında özümü deyirəm. Yacizül bəyanu ən vəsfih və yuharul cinanu ən idraki məqami. And ola canımız əlində olan yaradanımıza, varlığımıza, nə dilimdə o qüdrət yox, həzrəti olduğu kimi sizə vəsv eləyəm, çatdıram, nə də o düşüncə, o şuur, o idrak məndə yox ki, həzrəti olduğu kimi tanıyıb, dərk edib mahiyyətinə varam. Əgər Allah bir şəxsiyyətə ki, buyurur, ləvlakə, ləvlakə, ləma xələqdül əflak, əgər səni yaratmasaydım, mən heç nəyi yaratmazdım, ta burada insan əqli həqiqətdə acizdir. Bəşər əqli acizdir həqiqətdə. وَمَا أَرْسَلْنَاكَ اِلَّا رَحْمَةً لِلْعَالَمِينَ Biz səni aləmlərə rəhmət olaraq yolladıq. Yəni, bir şəxsiyyətin haqqında Allah görür nələr deyir. Yəni, onun əxlaqı, onun şəxsiyyəti, onun varlığı ki, bütün yaradılışın yaranma səbəbidir, illət-i vücududursa, bəşər acizdir həqiqətdə. Amma tarix yazır, xanım Zəhra salamullah əleyhə bildiyimiz kimi, Peyğəmbərin tək yeganə övladı idi. Ağa Rəsulullahın o son anlarında belə xanım Zəhra salamullah əleyhə çox xiffət çəkirdi. Çox atasının o halına barışa bilmirdi. 18 yaşında bir xanım, İmam Həsən, İmam Hüseyn az yaşdı. Xanımın ən kiçik övladı Ümmü Gülsüm 2 yaşında idi. Peyğəmbərin şəhadəti dünyadan rehlət eləyən vaxtı. Ağa Rəsulullah son anlarda vəsiyyəti olub. Dəfələrlə bunu bütün məzhəblər yazır. Bütün mənbə olan məşhur bir hədisdir ki, İnni tarikun fikum saqaleyn. Mən sizin aranızda 2 ağır əmanət qoyuram. Ələ əvvəl kitabullah, Əl-Quranül Kerim və sani itrəti əhlül beyt. Birincisi Allahın kitabı Quran-ı Kerimdir, bir də mənim əhl-i beytim. Lən yəftəriqa hətta yərdə aləyyə filhoz. Bunlar bir-birindən ayrılmaz. Əgər istəyirsinizsə azmayasız, zəlalətə getməyəsiz, bu ikisindən ayrılmayın. Quranı əhl-i beytdən, əhl-i beyti Qurandan ayırmayın. Bunlar ikisi də qiyamət günü Abu Kövsərin kənarında mənə qovuşana qədər bir-birindən ayrılmaz. Bunu dəfələrlə, hətta o son anlarında belə Peyğəmbər bunu deyirdi. Amma Peyğəmbərin o zəhərin təsirindən ki, hərarəti çox olduğundan bəzi səhabələr, o xilafət uğrunda can atanlar deyirdilər ki, Rəsulullahın yaxınına gedməyin. Ağrının nəticəsindən nə danışdığını Qur'an-ı Kerim Allah Qur'an-ı Kerimdə Sure-i Necm ayə üstə buyurur. وَمَا يَنْتِقُ عَنِ الْحَوَى اِنْ هُوَ اِلَّا وَحْيٌ يُوحَى Peyğəmbər bir söz deməz, bir söz danışmaz. Nə deyər, nə danışar? Allah vəhiy eləyər, o da danışar. Amma Səhih Buxari, Səhih Müslimdə hətta eyni bu ifadə ki, bizim dilə tərcümə edəndə Peyğəmbər sayaqlayır deyə hərarətdən o istiliyin nəticəsində. Quran buyurur, وَمَا يَنْتِقُ عَنِ الْحَوَى اِنْ هُوَ اِلَّا وَحْيٌ يُوحَى Peyğəmbər bir kəlmə də belə Allah kəlamından başqa bir söz deməz, amma Peyğəmbərə bu zülüm deyilmi? Peyğəmbər ailəsinə zülüm deyilmi? Hörmətsizlik deyilmi? Peyğəmbərə bu ifadəni nisbət verəsən, elə zülmün başı oradan başlamış həqiqətdə.
Allah bütün zalimlara lənət eləsin. Ağa Rasulullahın çətin anları və son anları idi. Həzrət Əmsoğlu Əliyə, qızı Zəhra salamullahı əleyhaya, ta gözünün ağı qarası qızı Zəhra salamullahı əleyha idi. Və balaları haqqında, övladları haqqında İmam Əliyə və xanım Zəhraya demişdi. Adətən bu rəsmidir bizdə. Görərsən, can üstə olanın hətta yaxasını belə açırlar. Əgər köynəyin düymələri belə bağlıdırsa, yaxasını açırlar. Yəqin o, Allah doğmalarını əlindən verən hər kəsə burada xanımlı kişili səmr versin. Görürsən, bir tül, nazi bir şey atırlar onun sinəsinə. Çünki o can verən halda bir tül parça belə insana ağırlıq eləyir. Ağırlıq eləyir. Ona görə can verənin üstündə bir şey qoymazlar, rahat can versin deyə. Amma tarix yazdığına görə İmam Hüseyn əleyhissalamın, az öncə qardaşım da rövzəsində işarə elədi, İmam Hüseyn əleyhissalamı o son anlarında Peyğəmbər bağrına basır. O körpə balanı bağrına basır İmamın 7 yaşı olanda təqribən və qızı Zəhra salamullahi əleyhə, əmsoğlu Əli əleyhissalam İmam Hüseyni ayırmaq istədiyi də Ağa Rəsulullah Hüseyni xüsusi olaraq tapşırır və qızı Zəhra salamullahi əleyhaya buyurdu ki, Fatimə can, gəlmə çox fəğanə bala, çünki qızı, Allah heç bir qız övladının gözü qabağında atasını o çarəsiz bir hala duruma salmasın. Doğrudan ata-ana ölümü insan üçün. Mən bunu Allah bütün sağ olan, yaşayan atalarımıza, analarımıza bərəkətli, şərəfli, dəyərli, qiymətli ömür nəsib eləsin. Allah o dünyasını dəyişən ata-analarımıza da rəhmət eləsin. Mən dəfələrlə bu yaşımadək atasını, anasını əlindən verən həm yaşıdlarım, ya özümdən yaşsa böyük kiçiklərlə şahid olmuşam. Yəni, atasızlığın nə hal olduğunu, anasızlığın necə hal olduğunu anasını əlindən verən qız bilər. Atasını əlindən verən oğlan bilər ki, o atanı, ananı əldən vermək, itirmək nə deməkdir. Dəfələrlə şahid olmuşam ki, ağlaya-ağlaya deyir, razıyam, razı idim. Kaş atam elə yataqda ola, amma evimizdə nəfəsi gedə gələ. Atanın nəfəsi də bərəkətdir, ananın nəfəsi də bərəkətdir. Bəzən, mən demirəm qədirlərin bilmürük, amma and ola canımız əlində olan varlığımıza, biz layiqincə bilmürük, bunu söyləyirəm. Yəni, bilirük, amma əlimizdən gedəndən sonra daha çox özümüzü qınayacaq və vicdan əzabı çəkəcək ki, mən atamla, anamla daha çox maraqlana bilərdim, daha çox onların qayğına qala bilərdim. Buyurdu ki, Fatimə can, gəlmə çox fəğanə, bala, təriqət əhlini dərdə salar zəmanə bala. Bu, dünyanın adətidir, qaydasıdır. Amandır xanə qəlbünün davamını yıxma. Atanın dilindən övladına bir təsəllidir. Qəm ilə saziş eylə, səbr-ü tabidən çıxma. Yaxın zamanda olarsan vüsalimə nail, qərar-ı xilqət ilə, bu xilqətin qərarıdır, bu dünyanın gedişidir ki, qış dalıca yazdı qızım, sənin də ömrün atandan sonra çox azdı qızım. Xanım Zəhraya buyurur ki, qızım Zəhra, məndən sonra bu xanidandan, bu ailədən mənə ilk qovuşan sən olacaqsan. Mənə ilk yetişən, qovuşan sən olacaqsan.
Peygamberin rehlətindən sonra tarix yazdığına görə xanım Zəhra sallallahu aleyha 75 gün ömür sürüb və 75 günün hər zaman gecə gündüz ağlayarmış. Oyaq olduğu halda gecə də ağlayarmış, gündüz də ağlayarmış. Amma bir nöqtəyə işarət edim və keçim İmam Həsən əleyhissalamın zikrimi söhbətinə işarət edəm və əziz qardaşımız, Hacı Rza qardaşımız da davam eləyər. Baxın, xanım üçün nə qədər ağır idi. Hətta bir gün Mədinəlilər gəldilər, Əli əleyhissalama şikayət elədilər ki, ya Əli, Zəhrayədir ya gecə ağlasın, ya günüz ağlasın. Yəni, bax, ümmətin Peyğəmbər ailəsinə, balasına etdiyi zülmə ki, ata üçün öz qızı öz evində rahat belə ağlaya bilmir. Ya Əli, Zəhrayədir ya gecə ağlasın, ya günüz. Belə bir sual yarana bilər ki, Peyğəmbər qızı, Əlinin ailəsi, məsum bir xanım, o ki kör hadisəsi gələndə naməhrəm bilir özünə gözü görməyəni belə, o məyər ucadan ağlayırdı ki, onun səsini Mədinəlilər eşidirdi. Yox, əsl həqiqətdə belədir. Və saxa hardan bilirdilər ki, xanım dayanmadan ağlayır. Tarix yazdığına görə Peyğəmbərdən sonra bir gün gördülər, südəmər uşaqlar ana sinəsindən süd qəbul eləmirlər. Soruşdular, səhabələrdən biri dedi ki, mən Rəsulullahdan eşitmişəm ki, söyləyib qızım Zəhra nə vaxt ağlaya, qəmgin ola, südəmər uşaqlar belə ana südü qəbul eləməz. Odur ki, gəlib Əliyə bu sözü dedilər. Ondan sonra İmam Həsənlə İmam Hüseynin əlindən tutardı xanım. Gedərdi Mədinənin kənarında bir xurma ağacının altında əyləşərdi. Atarsı Rəsulullaha ağlayardı. Bu qədər həqiqətdə müsibət olub. Və o müsibətli qəmli günlərdən biri də İmam Həsənin Müstəvanın məscidimiz ki, o məzlum imamın adınadır o həzrətin. Həqiqətdə həzrət çox zülümlərə məruz qalmış, çox səbirli, təmkinli. Bu, Şamlıların həmişə Əhl-i Beytə nifrət olub. Onu da Muaviyə əleyhillənə vəl əzab onların. Hətta, baxın, bir həddə gətirib çatdırmışdı ki, muzdurru insanlar tutmuşdu pulla məscidlərdə, azanlarda Əşhədu ənnə Aliyyən ədubullah. Biz şəhadət veririk, Əli Allahın düşmənidir. Ora qədər ədavətcəsinə azanlarda belə dedizdirərdi. Əşhədu ənnə Aliyyən ədubullah. Biz təsdiq edirik ki, Əli Allahın düşmənidir deyə. Amma məsumları görməyən qəlblərində kin, nifrət bəsləyən insanlar lənətləyər, xoşa gəlməz ifadələr məsumların haqqında deyərdilər. Tarix yazır, bir gün İmam Həsən əleyhissalam Mədinə bazarında bir nəfər bu Şamlılardan ki, imama qəlbində kini küdurəti olanlardan ki, çox idi, görür bir nəfər dayanıb, hamı onun başına toplanıb. Soruşur o kimdir? Deyirlər Peyğəmbərin nəvəsi, dövrün zamanın imamı İmam Həsən. Bu illərlə ki, bunun qəlbində imama kin küdurət var, qeyri-ixtiyarı gəlir elə onların yanında imama xoşa gəlməz sözlər deyir ifan. Çevrəsində olan, ətrafında olanlar cavab vermək istədiyi də imam onları sakitləşdirir. Bu söyləyir sözünü bitirəndən sonra, sakitləşəndən sonra imam salam verir, ardıcə buyurur ki, mən belə fikir eləyirəm, belə düşünürəm, hesab eləyirəm, sən Mədinəli deyirsən. Əgər Mədinəli olsaydın, məni tanıyardın. Məni tanısaydın, o sözləri deməzdin. Sən yəqin qonaq gəlməsən bura. Əgər bazara gəlməsənsə, mənim bazarda yaxşı dostlarım var, qardaşlarım var. Sən bura qonaq, müsafir olduğun üçün baha verərlər. Amma mənlə geçsin,
alacaqlarında sənə keçəcək eləyərlər, sənə kömək ola bilərəm. Əgər gecəni də Mədinədə qalmaq istəsən, mənim qonağım ol, evim, sizin üzrə açıq öz dilimizi. Bu imamdan bu ədəbi, nəzakəti, əxlaqı görəndə özündən qeyri-ixtiyar düşür imamın əyaqlarına və başlayır ağlamağa ki, ağacan qurban olum, məni bağışla, sizi bizə belə tanıtmayıblar. Və orada bu ayəni oxuyur ki, Allahu ələmü heysiliyə cəalə risalətə. Allah daha doğru və dəqiq bilir ki, öz peyğəmbərliyini kimdə və hansı kəsdə yerləşdirər, qərarlaşdırar. Və həmin şəxs tarixdə yazırlar, imamın bu ədəb davranışından sonra imamın dostlarına, onu sevənlərdən birinə və nə zaman Mədiniyə gələrsə, ilk gəlib imamı ziyarət edib və qalmalı olardısa imamın evində qalardı. Belə bir imam, o imam ki, 25 dəfə piyada həccə müşərrəf olub İmam Həsən əleyhissalam. Piyada həccə müşərrəf olub və 3 dəfə də Allah yolunda malını sıfırlayıb. Yəni, hər nəyi var bizim dildə son qəpiyinə, dirhəmi, dinar, sonuncu pulunu edən Allah yolunda verib. Bir gün görürlər İmam Həsən əleyhissalam ağlayır. Deyirlər ki, mayub kik, ya seyyidən amövlanı, ay bizim ağamız, ay bizim seyyidimiz, ay bizim imamımız. Axı, niyə ağlayırsan, səni ağladan nədir? Həzrət buyurur ki, mən ahirət səfərimi yadıma salıb ağlayıram. Deyirlər, sən ki o şəxs, sən ki Peyğəmbər buyurub, Seyyid-i Şəbab əhl-i cənnə, behiş zamanlarının ağası, sən ki Peyğəmbərdən belə zəmanətin var, sən ki imamsan, Allah yolunda malın 3 dəfə sıfırlamısan, 25 dəfə həccə müşərrəf olmuşsan, Həzrət buyurur ki, mən o yollar üçün ağlayıram ki, ömrümdə bir dəfə də olsun o yolu getməmişəm. Baxın, bu məhcidə gələn qonaqlarımız, əlaqəsi olanlarla zəngləşib biraz qabağa gedib, biraz qabaqdan dönənlər, sonda gəlib bura çıxanlar yəqin ki, aramızda var. Danışacağımız çevrəmizdə insan, əlaqələr ola-ola və bəlkə bir neçə dəfə gəlməyimizə baxmayaraq, yenə gəlməkdə çaşırıq, xətaya yol veririk. İmam buyurur ki, o bir səfərdir ki, orada hər kəs öz başının hayında olacaq. Hərə öz hayında. Ana, oğul ananı tanıyar, qarşılaşar və ana oğluna söyləyər, mən çətinlikdiyəm, savabından biraz mənə ver, mən bütün analıq haqqımı sənə verirəm. Burada böyülü kisili, hansımızın ki anası sağdır, hiç özüm qarşıb. Əgər elə olduğumuz yerdə qalan ömrü anıma bağışlayırsan desələr, and ola canımız əlində olan varlığa, özüm də etiraf edirəm, əminəm ki, siz də bu əqidədəsiz ki, nə işimizi, nə evimizi, nə ailəmizi, nə övladımızı heç nəyi düşünmədən mən qalan canımı anama verirəm deyərəm və həmçinin də deyərik. Belə bir əqidədə, bu cür düşüncədə imam buyurur ki, anası ilə oğlu qarşılaşar, oğlum, bütün analıq haqqımı sənə keçirəm, səvabından biraz mənə ver, oğul öz başının hayında olduğundan özünü çevirər gedər. Yəni, nə ana, nə ata, nə bacı, nə qardaş, nə də... öz başın. Adicə, məsələn, zəlzəl olanda görürsən, yanındakı yadından çıxır. Öz hayında olursan, zəlzələ ki, qiyamətin bir ilkin şartlarından, əlamətlərindəndir. Odur ki, İmam əleyhissalam buyurur, mən ahirət səfərimi yadıma salıb ağlayıram. Amma doğrudan da imamın ağır anları, o ki, 10 il ki Muaviyə əleyhillənə vəl əzabına sülh imzaladı. Çünki İslam yaşasın,
Orada müsəlmanların sayı az idi. Eğer savaş olsaydı, müharibə olsaydı, itki daha çox olasaydı. Olanlar da elden gedəcəkdi. İmam əleyhissalam 10 il Muaviyə əleyhillənə kimi bir insanla sülh imzaladı. Ama imamın bu sülhündən sonra imamın çevrəsində olanlar imama əziyyət edirdiler. Bilirsinizmi salamlaşanda necə deyirdiler? Esselamu aleyke ya muzillel müminin. Salam olsun müminleri zəlil ve xar eləyən kişiyə. Eyhamla imama salam verir ha dövrün. Ve hatta yaxınlarından biri geldi imamın yanına. İnanın bunu bugün özüm mütali eləyəndə doğrudan kövrəldim. Kövrəldim ki, yəni ümmət bu qədər mi dövrün imamına cəfa eləyər, zülm eləyər? Biri gəlir imama deyir ki, kaş görün sən də öləydin, mən də öləydim. Amma bu günü görməyirdi ki, Muaviyə ilə sülh imzan. İmam başın sallaşağı. Nə qədər haqsızlıqlar imama zülm olundu. İmam buyurardı ki, mən demirəm siz səhv, mən düz, mən düz, siz səhv. Amma bunu deyirəm ki, qiyamət günü sizlə özüm aramda Allah'a hakim qərar vermişəm. Qiyamət günü Allah haqqımızda hökm eləyər ki, mən Muaviyə ilə sülh imzalamaqla mən səhv eləmişəm, yoxsa siz mənə belə davranmaqla siz səhv eləyirsiniz. Allah qiyamət günü hakimdir, haqqımızda hökm verər. O ki dedi, kaş mən də öləydim, sən də öləydin, bu günü görməyidik. Bir neçə gün üstündən keçəndən sonra imam o bu sözü deyəni çağırır yanına. Deyir ki, bu cür demək olmaz. Dövrün zamanın imamına deyirsən, sən öləydin, yəni ölüm arzulayasan, bu cür olmaz. Həqiqətdə dövrün zamanında onlar belə imamın layiqli qiymətini insanlar vermədilər. Amma bildiyimiz kimi imamın şəhadət səbəbi Cövdə əleyhə əllənə vəl əzabı, o ki, Muaviyə əleyhillənə vəl əzab ona vəd vermişdi. Tarixdə yazıblar müəyyən qədər pul, bir də ki, oğlu Yəzidlə izdivac, evlilik. Əgər İmam Həsəni şəhadətə yetirsin, müəyyən məbləğ pul və bu əməlin qarşılığı olaraq oğlum Yəzidlə səni izdivac. Cövdə öz həyat yoldaşı. Ta o son ana gələcəm, toxunacaq. Bu hadisə baş verəndən sonra Cövdə yaxınlaşır saraya, həmin məbləğ pulu verir o məlum, o zalim. Amma deyir ki, mən heç vaxtı oğlum Yəzidlə səni izdivac eləyə bilmərəm. Peyğəmbər balasına qıyan, ona qiymət verməyən, zəhər verib şəhadətə yetirən mənim oğlum Yəzidə nə? Yanacaq. Odur ki, o məbləğ pul ki vəd vermişdi, onu verir, amma izdivac məsələsi baş tutmur tarixdə yazıldığına görə. Amma o axır anlar idi ki, İmam Həsən əleyhissalamın o anı idi ki, o zəhərdən ki istifadə elədi və gecənin yarısı bacısı Zeynəbi ilk səslədi. O qəhrəman Zeynəb, o 5 yaşından qara məcəri başına. Xanım Zəhra dünyasını dəyişəndə xanım Zeynəbin 5 yaşı vardı. Vəsiyyət eləmişdi ki, qızım Zeynəb, qardaşın Həsənin kəfənini özün öz əllərinlə geyindirəcəksən. Qardaşın Hüseynin o toxuduğu köynəyə ki var kəfən əvəzi, onu geyindirəcəksən. Yəni bir 5 yaşında qız uşağı üçün nə qədər ağırdı. 18 yaşında dünyasını dəyişən ana, can üstü olan ana, qardaşlarını bu kəfənləyəcək, kəfən geyindirəcək. Həqiqətdə çox ağırdı. O an idi ki, İmam Həsən əleyhissalam səsləndi, dur yatma ey anam əvəzi, mehriban bacıdı. Artıq o zəhərin şiddəti ki təsir eləyirdi, təsirindən buyurdu ki, dur yatma ey anam əvəzi mehriban bacı, aç gözlərin, Həsən sənə qurban, oyan bacı, tapşır Hüseynə qərb,
Qərqu qəmi möhnət olmasın. Buyurur, elə şəkildə gəl, qardaşı İmam Hüseynə bilməsin. İlk öncə bacısı Zeynəbi çağırır. Amma tarix yazır ki, İmam Hüseyn əleyhissalam ki, qardaşı İmam Həsənin yanına gəlir. Eşidəndə tarix yazdığına görə İmam Hüseyn əleyhissalam iki nəfərin cəsədi üzərinə eşidəndə ayaq yalın qaçmış, bir Kərbəlada oğlu Əli Əkbərin, o qamətli rənalı oğlu Əli Əkbərin cəsədi üzərinə, bir də qardaşı İmam Həsən əleyhissalamın. Tarix yazdığına görə ayaq yalın elə sürətlə gəlir, hətta başına əmmaməsini, əbasını belə qoymuş. Gəlir qardaşı İmam Həsən əleyhissalamın yanına, İmam Həsənin başını alır dizi üzərinə. Dizi üzərinə və qardaşının o halına qəmgin olur, ağlayır, narahat olur və ağladığı anda İmam Həsən əleyhissalam oğlu İmam Hüseynə, qardaşı İmam Hüseynə buyurur ki, La yomekə yomikə, ya Əba Əbdillah, qardaş Hüseyn, sən düzdü mənə ağlayırsan mənim müsibətmə, amma qardaş Hüseyn, sənin müsibətvə heç bir müsibət çatmaz, sənin şəhadət günüvə heç bir gün çatmaz və ardicə buyurur ki, qardaş Hüseyn, mən şəhid olduqda, hal-hazırda mənim başım sənin dizin üstə, sən mənim yanımda, qardaşım Əbəlfəzl yanımda və bacın xanım Zeynəb yanımda, amma ya Hüseyn, sən şəhid olanda nə sənin başını diz üstə alan olacaq, nə qardaşın Əbəlfəzl olacaq, nə də ki yanında bacın Zeynəb olacaq. La yevmekə yevmikə, ya Əba Əbdillah, qardaş Hüseyn, sənin günüə heç bir gün çatmaz deyə imam buyurur. Həqiqətdə də İmam Həsən əleyhissalamın şəhadəti o qədər ağır və çətin idi. Baxın, şəhadətə yetəndən sonra tarix yazarlar yazır ki, istəyirlər İmam Həsəni gətirsinlər, Peyğəmbərin yanında dəfn eləsinlər. Amma o məlumlar, o zalimlar imamın cənazəsinə oxlar, 53 tarixdə yazırlar ki, nizə və ox vurmuşdular həzrətin və oradan çevirib gətirirlər o bəqidə ki, gedib görənlər, görüblər Allah görən görməyən hər kəsə nəsib eləsin, gətirirlər həmin yerə. Yəni, bir imamın qardaşları, övladları yanında nə qədər ağır səhnə olar ki, onun cənazəsinə ox və nizələrin atılması. Allahdan diləyək, Allah dünya bu ahirət bizi Əhl-i Beytdən ayrı salmasın. Allahdan diləyək, Allah bizim bütün dünyada yaşadığımız dövr, zaman, surətdə, ömrümüzdə bizi hər zaman Əhl-i Beytin məclislərində iştirak etməklə ömrümüzə dəyər qiymət versin inşallah. Ağamız İmam-ı Zaman əleyhissalamın zuhurunda təcil eləsin. Peyğəmbər alı, Peyğəmbərə sələvat-ı şükürlər.